Medical Media təqdim edir. Salam, xoş gördük hər birinizi. Həyatda ən önəmli şey can sağlığıdır. Bir çoxları son zamanlar, bəlkə də son zamanlar yox, amma son zamanlar bu şikayət daha sıx-sıx olur. Belim ağrıyır. Biri deyir, belimdə 4 milli yırtıq var, digəri deyir, belimdə 11 milli yırtıq var. Bu yırtıqlar nədir? Hansı səbəbdən yaranır? Bununla nə edə bilərik? Bu haqda söhbət etmək üçün bugün studiyamıza həkim fizioterapeut Gülnar xanım Əhmədlini dəvət etmişik. Gülnar xanım Kəpəz Hospitalda çalışır. İndi biz onunla görüşüb bütün bu məsələlərin səbəblərini aydınlaşdıracağıq. Ağrı səbəbiylə xəstəxanaya müraciət etməsində baş ağrısından sonra bel ağrıları ikinci yerdə durur. 12-13 yaşdan sonra birdən-birə oğlan uşaqlarında daha çox boy atmalar meydana çıxır və onurğa bu yükə bir hazır olmur. Bu bel yırtıqlarına ən çox hansı yaşda rast gəlir? Bugün bir pristup şəkilli ağrı tutubsa və bugün də biz bu xəstəni əməliyyata göndərə bilmərik. Yırtıq protruziyanın ilk yaranma mərhələsində ağrılar yalnız beldə olur. 10 mm-lik bir yırtıq qayıdıb yerinə girə bilməz. Bu ümumiyyətlə absurd bir fikirdir. Xoş gəlmişsiniz Gülnar xanım. Sizi studiyamızda görməyə çox şadam. Mən bir giriş etdim, bel ağrılarından danışmaq istəyirəm bugün və insanların bu yırtıqla bağlı olan şikayətlərindən. Bu yırtıq nədir, niyə yaranır? Çox sağ olun, Mehriban xanım, dəvətə görə. Bugünkü günümüzdə bel ağrıları bildiyimiz kimi kifayət qədər geniş yayılmış bir şikayətdir. Belə bir statistika da var ki, dünya əhalisinin ağrı səbəbiylə xəstəxanaya müraciət etməsində baş ağrısından sonra bel ağrıları ikinci yerdə durur. Yəni, bu qədər geniş yayılmışdır. Bel ağrılarının günümüzdəki səbəblərini desək, ümumiyyətlə, əsas oturaq həyat tərzi, artıq çəki, dəfələrlə deyirik biz artıq çəkinin belə deyim, yan təsirlərindən, amma həmçinin onurğamıza olan nə qədər əlavə yük olduğunu yanaşı olaraq nəzərə alaq. Bəzən belə deyim, uzaq yol sürücülərində bu daha çox rast gəlinir. Yəni, məsələn, heç bir hərəkət etmədən 7-8 saat sükan arxasında oturan sürücülərimizdə bel ağrısı bugünkü günümüzdə kifayət qədər çoxdur. Gülnar xanım, elə uzaq yol sürücüsündən əlavə indi bir çoxunun işi elə ofislərdədir. Bütün gün ərzində saat 9-dan 6-ya can oturur, yəni bank işçiləridir, digər ofis işçiləridir. Yəni, hamısı bu oturmaqdan bel ağrıyır yəni. Bəli, biz oturarkən ümumiyyətlə hərəkətsiz həyat odməkdir ki, bizim əzələlərimiz kifayət qədər çalışmır və qan dövranı zəiflədiyinə görə onurğanın ətrafında yerləşən əzələ qrupları gücsüzləşir. Yəni, gücü aşağı düşdüyünə görə artıq onurğamızın bir dayağı zəifləmiş olur. Məsələn, bel yırtığından danışsaq, bel yırtığının səbəbləri arasında bayaq dediklərimizlə yanaşı ön sıralarda ağır yük qaldırmaq birinci yerdə dura bilər və həmçinin ağır yük qaldırmaq, daha doğrusu nizamsız ağır yük qaldırmaq. Bəzən olur ki, məsələn, götürək atletika ilə məşğul olanlar, biz məsləhətlərimiz zamanı deyirik ki, biz bu yükü, belə deyim, azdan çoxa doğru etməliyik. Bəzən cavan, belə deyim isə, oğlan uşaqları zala gedərkən birdən-birə mən əzələlərimizi başlayırlar haradasa 20-30 kilodan da artıq birdən-birə yük qaldırmağa və əzələ bu yükə hazır deyil və nəticədə onurğamız yüklənir. Protruziya yırtıq formasında gəlib qarşımıza çıxırlar. Məsləhətlərimiz arasında həmişə deyirik ki, bunu yavaş-yavaş qaldırmaq lazımdır. Yəni, əzələni birdən-birə, əzələ və onurğanı birdən-birə yükləmək məqsədə uyğun deyil. Yəni, biz yük qaldırmağa başlamayanda, elə uşaqlar da bəzən görürsünüz, bu ağır çantalardır, bu yükdür, bu bunu qaldırır, bu bunu daşıyır. İnanın ki, əgər bir statistika götürsək, bəli, daha az rast gəlinir, amma bu yaxınlarda bir 15 yaşında qız uşağında iki yerdə
8 milli bir yırtıq, 6 milli de bir yırtıq yani karşımıza çıxıb. Bu, belə deyim, ilk dəfə yox, dəfələrlə müşahidə olunur. Çünki uşaqlar da biraz, deyim sizə, daha çox oturaq həyat tərzinə keçdilər. Pandemiyadan dolayı daha çox, belə deyim sizə, əvvəllər uşaqlar daha hiperaktiv həyatda falan oynayırdılar. Həyat sürürdülər, amma indi o qədər əzələ onurğalarında yüklənmə azdır. Və bu azlığın dalıcan birdən-birə ağır çanta, birdən-birə daha ağır yük və artıq onurğa buna tab gətirə bilmir, ya onurğa əyrilikləri formasında qarşımıza çıxır, bu skalyoz, kifozlar günümüzdə nə qədər çoxalıb və yaxud da beldə olan ağrılara səbəb olan digər xəstəliklər, protruziya, yırtıqlar kifayət qədər geniş yayılır. Günah xanım, bir də deyirlər ki, bir ağır adamlarda bu olur, yəni kilolu adamlarda, bir də hündür adamlarda. Bəli. Hətta hündür adamlarda elə söz gəlmişkən bunu deyə, həmçinin onurğa əyriliklər də çox rast gəlinir və birdən boy atmaq. Ən yaralı yerimizdə adətən 12-13 yaşdan sonra birdən-birə oğlan uşaqlarında daha çox boy atmalar meydana çıxır və onurğa bu yükə hazır olmur. Ya əyilmə formasında qarşımıza çıxacaq və yaxud da ki, degenerativ səbəblər hətta yaş olaraq daha cavanlaşmış formada qarşımıza çıxa bilir. Bu bir növ adət halını alır. Bir müddət sonra bu utanc keçsə belə, onurğa artıq əvvəlki quruluşuna qayıda bilmir. Yəni formalaşan dövrdə. Oğlan uşaqlarında isə biraz boydan dolayı, yəni onurğa yüklənir və önə əyilmələr baş verir cinsi yetişkənlik dövründə. İnanın ki, bəlkə ümumi skalyoz kifozların içində 60-80% aralığı tutur ki, bu yaş dönəminə təsadüf edir. Nəinki uşaqlıqdan olan skalyoz tiplərində. Degenerasiya bağlı olaraq, degenerasiya nədir? Yəni, istənilən oynağımızın arasında bildiyimiz kimi oynaq mayesi var ki, biz oynaqda hərəkət meydana çıxsın. Həmçinin onurğamız, yəni onurğamız bildiyimiz kimi ayrı-ayrı kiçik fəqərlərdən əmələ gəlmişdir və bu fəqərlərin bir-birinə bağlayan kiçik oynaqlar var. Bu oynaq arasındakı mayenin miqdarı azalanda artıq hamımızın bildiyi osteoxondroz meydana çıxır və bu osteoxondroz artıq ilkin mərhələ kimi qiymətləndirilir. Yəni, belə deyək, daha çox irəlilədikcə degenerativ problemlər nəinki oynaq arası, həmçinin fəqərənin cisminin də arasında məsafələr yavaş-yavaş azalır. Ümumiyyətlə, birinci qısa bir anatomik quruluşuna nəzər salaq bel necə formalaşıb və necə olur ki, yırtıq protruziyalar yaranır. Belimiz 5 ayrı-ayrı fəqərədən təşkil olunub və arasında fəqərə arası disk var. Bunların arasında, daha doğrusu bu fəqərələr bildiyimiz bir sümükdür. Sümüklərin arasında isə, baxın, burada fəqərə arası disklər var. Bunlar isə sümük struktur deyirlər. Gelə bənzər maddədən təşkil olunur. Jeləyə bənzər. Fəqərə arası disklər bizdə bir amortizasiya rolunu oynayır. Yəni, bizim iki sümük üst-üstə olarsa, biz nə yana, nə arxaya əylə bilməyəcək. Bunlar bizə bir yastıqçıq formasını daşıyırlar, daha doğrusu funksiyasını daşıyırlar. Bunların mərkəzində, bax, bu fəqərə arası diskin mərkəzində bir nüvəsi var. Ətraf isə fibroz həlqədən ibarətdir. Nə zaman artıq protruziya yırtıq yaranacaq? Həmin nüvə öz tamlığını pozarkən, yəni belə deyim sizə, həlqə formasından yerini dəyişdikdə yaranır qabarma. Bəzi ekran arxasında oturan insanlar da fikir, MRT nəticələri vardırsa, orada bir qabarma adlanan kəlməyə rast gələcəklər. Bu qabarma yırtığın ilkin mərhələsidir. Bir müddət sonra, yəni müalicə aparılmırsa, o qabarma keçir protruziya. Protruziya nədir? Artıq fəqərə arası diskin, bu fibroz həlqəsi ki var, yəni ətrafında, o bir tərəfi şişməyə başlayır. Hələ ki, bu, belə deyim sizə, fibroz həlqədə cırılma baş vermir. Həmişə bunu pasiyentlərə də belə izah edirik ki, yarım üfürülmüş bir şarın bir tərəfini bastıqda digər tərəfi qabarır. Tam da protruziya buna bənziyir. Əslində, yırtıq kiriş eyni şeydir, eyni anlamdadır. Bu fəqərə arası diskin xarici qışası, belə deyim, şişən zaman artıq ətrafında yerləşmiş bu sarı rəngdə olan cüt sinirə. Cüt sinirin hansı tərəfinə baskı vardırsa,
o nahiyədə artıq problem yaranacaq. Artıq bu mərhələdə də müalicə aparılmırsa, protruziyada, biz keçirik üçüncü mərhələyə. Nə baş verəcək? Tam olaraq yırtıq. Yırtıqda isə, baxın, bu fəqərə arası diskin xarici qişası cırılır və daxildəki maye, daha doğrusu gelə bənzər maddə xaricə çıxmış olur. Tam da burada qırmızı rəngdə rənglənib, halbuki o tam şəffafdır. Yəni sadəcə bir seçilmək üçün bunu belə rəngləyiblər. Deməli, çıxaraq yenə də siniri sıxır. Burada bir pauza verir və aydınlatma gətirək ki, bəzən xəstələr bizə deyir ki, doktor, mənim halım daha yüngüldür, yəni məndə protruziyadır. Digərində isə yırtıqdır, onun halı daha belə deyimlə, ağırlaşmış formadadır. Amma tam əksinə, məndə ağrı azdır, yırtıq, daha doğrusu məndə protruziyadır, məndə ağrı çoxdur, amma yırtıq olanda ağrı azdır. Baxmayaraq, xəstəlik daha irəlidədir. Birincisi, belə bir məlumat verək ki, demək olar ki, çox ölkələrdə artıq yırtığın millimetri MRT nəticəsində yazılmır. Nədən? Çünki klinik olaraq bir əhəmiyyəti yoxdur. Yəni, klinik nədir? Bizim şikayətlərimizə onun ölçüsünün aidiyyəti yoxdur. Bəzən ola bilir ki, bayaq dediyimiz kimi, 2 mm-lik bir yırtıq, 10 mm-lik bir, daha doğrusu 2 mm-lik bir protruziya 10 mm-lik yırtıqdan daha çox ağrı verə bilər. Yəni, 10 mm-lik yırtıq tutalım deyirəm. Bu sinirdən 1 milli fəqərənin cisminə doğru, yəni bir növ belə deyək, qarın boşluğuna doğru yerləşmiş olarsa, qətiyyən bizə ağrı verməyə bilər və hətta belə bir kifayət qədər xəstələr olub ki, məsələn deyirəm, qarın boşluğuna görə və yaxud da böyrək belə deyim, MRT-si olunarkən təsadüf, bəli, təsadüf diqqətli radioloq. Təsadüfi müayinədə görür ki, fəqər arasında bir disk yırtığı var və xəstədən soruşduqda ki, belinizdə ağrı var, deyir, yox. Yəni, tam olaraq izah belədir ki, onun sinirə olan baskısı yoxdur və bu bizim ömrümüzün axırına qədər tam olaraq təhlükəsiz şəkildə orada qala bilər. Buradan mövzumuz açılmışkən deyək ki, hər beli ağrıyan ya rentgen müayinəsinə gedir, ya MRT, ya da kompüter tomografiya. Rentgen müayinəsinə o zaman üz tutacaq ki, bizdə sinir ağrısı yoxdur. Yəni, sinir ağrımız bizdə rentgen müayinə zamanı nə protruziya, nə yırtıq, nə qabarma, nə sekvestr yırtıq, yəni qopmuş yırtıq, bunların heç biri görünmür. Amma biz sadə bir sorğu ilə xəstənin şikayətinə əsasən hətta yırtığın yeri haqqında məlumat verə bilirik. Yəni, siz yanınıza xəstə gələndə o məlum şikayətlərlə, hansılar ki, biz indi sadalayacaq, siz artıq müəyyən edə bilirsiniz ki, bunda belə bir problem var və mütləq mi siz onu MRT-yə yönləndirirsiniz? Demək, xəstə gəlir bizə, birincisi deyək ki, hansında necə şikayət olur, sonra yerinə görə, şikayətin yerinə görə hətta biz təqribi də olsa, yırtığın yerini və yaxud da protruziyanın yerini deyə bilərik. Məsələn, qabarma, yəni ilk mərhələmizdir. Xəstədə gəlib gedən bel ağrıları var. Yəni, bu fiziki aktivliyə bağlı ola bilər, daha çox ayaqüstü işlə bağlı ola bilər ki, biz bugün daha çox ayaqüstə qalmışıq. Belimizdə bir ağrı var, istirahət zamanı bu ağrımız keçir. Artıq bu qabarma protruziya keçəndə nə formada bizə şikayət gələcək? Bizim istirahətə bağlı olmayan, yəni istirahət etsək də yenə də ağrımız var. Keçməyən. Keçməyən ağrımız vardırsa, artıq protruziya və ya yırtıq. Yəni, heç bir şikayətə görə biz onun baxaraq protruziya və ya yırtıq olduğunu bilə bilmərik. Nədən? Çünki klinik şikayətlər tamamilə bir-birin əvəz edə bilər. Sinirə yaxınlıq, sinirə baskıya görə. Ona görə protruziya yırtığı olmasını heç bir həkim baxaraq xəstəyə deyə bilməz. Sadəcə onun yeri haqqında məlumat verə bilər. Yəni, anatomik olaraq bir həkim bilirsə ki, bu sinirlər hansı gedib ayağın harasında əzələni innervasiya edəcəksə, biz həmin yerdəki ağrıya görə beldəki problemi bilə bilərik. Bir də bir şeyi soruşum, o da mənə maraqlıdır. Getdilər, MRT olundular və yazıldı L5 ilə L4-ün arasında və yaxud da L3 ilə L4-ün arasında. Bu nə verir, nə fərqi var ki, hansıların arasındadır? Ümumiyyətlə, bel yırtığların ümumi statistikasına baxdıqda ən çox yeri
4-cü, 5-ci bel fəqərəsi və 5-ci bel fəqərəsinin 1-ci oma fəqərəsi. Yəni tam olaraq burada göstərilən yırtıq və onun altı. Nədən? Çünki bizim bədənimizin yükünün ən çoxunu ora daşıyır. Yəni təsadüf ola bilər ki, yuxarı hissələrdə də yırtıq olsun digərlərinə nisbətən. Deməli, xəstə gəlir bizə, deyir ki, mənim, məsələn deyəcəm, baldırımın yan tərəfində illərdir keçməyən ağrım var və mən travmatoloqda da olmuşam, fleboloqda da olmuşam, yəni damar cərrahının da yanında olmuşam və yaxud da uzun-uzadı digər həkimlər, bir terapevtin yanında olmuşam. Amma ağrılarım keçmir, yəni ancaq da ayaq müayinəsi aparılır. Amma bir nüans yaddan çıxır ki, ayaqda olan sinirlərin mənbəyi beldir. Beldən gələn sinirlərdir və biz bir beli də yoxlayaq. Məsələn, adətən yırtığın yerinə görə deyəcəm. Məsələn, 3-cü bel fəqərəsi ilə 4-cü, yəni L3 ilə L4-ün arasında çıxan sinir adətən daha çox ağrını verəcək budun ön sətində. Əgər deyilsə ki, yox, xəstə bizə məlumat verir. Mənim bud və baldırımın yan tərəflərində daimi ya ağrı, ya qarışqa gəzmə hissiyatı, ya yanğı hissiyatı və yaxud da keylik kimi. Hətta bu da ola bilir. Xəstə gəlir ki, daimi olaraq məndə ağrı yoxdur. Budumun və baldırımın yanında bir keylik var. Yəni, toxunuram, hiss etmirəm bunu. Və hətta belə deyək, bəzən olur ki, şəkərli diabetli xəstələrdir ki, şəkərli diabetli xəstələrdə adətən ayaqlarda keymə olduğuna görə o tipli xəstələr uzun müddət yalnız və yalnız şəkərli diabetdən bunu əlaqələndirərək, heç də gedib belə deyim, belini və yaxud da belə deyək də, bəzən də boyunda əlləri yayılır ağrıda və yaxud da keylikdə heç vaxt yoxlatmırlar, çünki deyirlər ki, bu şəkərdəndir. Bəli, şəkər neyropatiya kimi ağrılar verəcək. Amma bu adətən paralel şəkildə baş verir. Yəni, şəkər bir ayağı zədəliyib də digərinə qətiyyən təsir etməsin, belə bir şeylər adətən olmur. Amma bel yırtığı adətən bir tərəfli olur, adətən. Demək, xəstə gəlir bizə, bəli, yanlarda ağrımız var. Bu bizdə, yəni, belə deyim, həkimdə ilkin bir şikayət kimi 4-cü, 5-ci bel fəqərəsinin arasında problemin olmasını düşündürə bilir. Və yaxud xəstə deyir ki, daimi olaraq budumun arxasında və yaxud baldırımın arxasında bir də topuqda. Topuq və pəncədə ağrı, yanma və yaxud da keylik bu tipli ağrılar verir. 5-ci L5-S1, yəni 5-ci bel fəqərəsinin 1-ci oma fəqərəsinin arasında, çünki buradan çıxan sinirlər adətən bu bölgələrə getdiyinə görə şikayəti də bu formada verəcək. Yəni xəstə bizə gələndə bu şikayətlər də vardırsa, o zaman biz MRT müayinəsində göndərəcəyik. Yoxsa, belə deyim sizə, necə ki, bu pandemiya dönəmində kimdə bir azca şikayət oldu, hamı kompüter tomografiya yönləndi öz başına həkim təyinatı olmadan və bunun biz kifayət qədər gələcəkdə fəsadını görəcək ki, kifayət qədər biz rengen şüaları ilə şüalanmış olduq. Sizin şikayətlərinizi dinləsin. Bəlkə adi diz ağrısıdır, yana yayıla bilir. Və yaxud da şəkərli diabetli xəstədir, bu ona bağlı neyropatiya ağrısıdır. Yəni, hər dəfə də biz öz başına MRT müayinəsini... Zəhər xanım, insanlar ilk növbədə onu başa düşməlidir ki, bu MRT müayinəsi yəni, xəstənin özünə heç bir məlumat vermir. Və bunun müalicəlik və yaxud da cərrahi əməliyyatlıq olduğunu siz özünüz qərar verə bilməzsiniz. Çünki burada kifayət qədər dərin klinik əlamətlər olmalıdır ki, biz qərar verək ki, əməliyyata gedirik və yaxud da biz müalicə olunuruq və yaxud da hələ ki, müalicəyə gərək yoxdur. Yəni, bunları hər halda həkimin bilməsi daha dursun. Elə siz bu sualı özünüz özünüzə verdiniz, mən bunu dəqiqləşdirəcəm. Bəzən yırtıq olanda, millisindən asılı olmayaraq, ağrı verəndə artıq bu qərar vermə vaxtı var ki, bu müalicə olunsunmu, yoxsa əməliyyat olunsun? Hansı hallarda əməliyyat mütləqdir və hansı hallarda heç buna ehtiyacı yoxdur? Ümumiyyətlə, belə bir statistik rəqəm deyək, axırıncı illərdə yırtıq əməliyyatları dünyada 90-95% halda icra olunmur. Çünki nədən yenidən yaranma riski olduğuna görə və kifayət qədər müalicə metodlarının geniş olmasından dolayı yırtıq əməliyyatlarına gərək duyulmur. Amma
Bir de bayağıları biz 3 mərhələni dedik, 4-cü mərhələ də var idi. Çünki bu bizim cərrahi əməliyyatımıza göstərişlərdə sayılacaq, onu da deyək. Bayaq dedik ki, yırtıqda qabarma, protruziya, yırtıq. Və bir ön mərhələ də var, sonraki mərhələ də var, sekvestre olunmuş yırtıq. Və bu bəzi MRT-lərdə yazılır, sekvestre olunmuş yırtıq. Nə deməkdir? Biz elə qopmuş. Xanım, sözünüzü kəsəcəm, çünki bu yerdə biz reklamlara ayrılırıq. Reklamlardan sonra bütün bu həm protruziya, həm qabarmış, həm qopmuş yırtıqlar haqqında bir qədər də danışacaq. Görə bunların müalicəsi nədən ibarətdir? Can sağlığı proqramına baxırsınız. Bugün bel ağrılarına danışırıq. Bel ağrılarına səbəb olan protruziya, bel yırtıqları və s. Və bu haqda söhbət etmək üçün studiyamıza həkim fizioterapeut Gülnar xanım Əhmədlini dəvət etmişik. Əməliyyatı hansı halda mütləq olunmalıdır? Birinci buna nəzər yetirək. Bayaqlar, biz reklamdan öncə 3 mərhələni dedik. 4-cü mərhələmiz isə dedik, sekvestre olunmuş yırtıq idi. Daha irəli mərhələdə bu. Yəni, qopmuş bir yırtıq. Ümumiyyətlə, belə bir MRT nəticəsində nəyə baxıb biz əməliyyata göstəriş verə bilirik? Sekvestre yırtıqda. Yəni, biz dəfələrlə vurğulamışıq, yenə də deyirik ki, yırtığın ölçüsü əməliyyata göstəriş deyil. Yəni, məsələn, 12 mm yırtıq, hətta xəstəmiz olub 20 mm yırtıq, amma qətiyyən əməliyyat olunmadan bu ağrılardan xilas ola bilib. Birinci göstəriş sekvestre olunmuş yırtıq olmasıdır. Bununla yanaşı, tək MRT nəticəsinə görə biz əməliyyat qərarını vermirik. Yanaşı olaraq xəstənin klinik durumu. Yəni, bəzən xəstə gəlir, inanın, sekvestre olunmuş yırtıqla, amma cüzi bir ağrıları, cüzi bir şikayətləri var. Və biz ona görə mütləq gedin, əməliyyat olunun deyə bir ixtiyarımız yoxdur. Mütləq yanaşı olaraq xəstədə hansısa bir qabarıq əlamətin. Tək ağrıya görə biz xəstəyə əməliyyat deyə bilmərik. Ağrı ilə yanaşı xəstədə daha irəli əlamət olan sidi nəcis ifrazatının pozulması. Yəni, artıq sinir təchizatı demək olar ki, yoxdur. Yəni, sinir o qədər sıxılır ki, artıq buna təsir edir. Hətta hiss etmir. Sonra bir klinik əlamət deyəcəm, düşük ayaq sindromu. Bu nədir? Xəstənin bir tərəfində, müayinə zamanı biz bunun, deyirik ki, pəncəni, ayaq pəncəsini özünüzə çəkin. Birini sağlam tərəfdə pəncəni özünə çəkir, digər tərəfdə artıq o qədər güc düşüb ki, pəncəni qaldırıb özünə tərəf çəkə bilmir. Və yanaşı olaraq hətta əzələ kütləsinin azalması, əzələ hipotrofiyası. Yəni, bəzən olur, xəstə gəlir, deyir ki, məsələn, doktor, haradasa 5-6 il olar ki, mənim bir ayağımda, bir baldırımda arıqlama hiss edirəm, incəlmə hiss edirəm. Baxın, bu da bir əlamətdir. Daha doğrusu, irəli əlamətdir. Yəni, illər ərzində bu yırtığın olması demək idi. Bugün bir pristup şəkili ağrı tutubsa və bugün də biz bu xəstəni əməliyyata göndərə bilmərik. Ən azından, bu ədəbiyyatda da belə yazılır ki, fizioterapiya müalicəsi effekt vermirsə, yəni xəstəyə hər cür medikamentoz müalicə və yanaşı olaraq fizioterapiya müalicəsi aparılır, traksiya, fiziki üsullarla müalicə aparılır və xəstədə heç cürə 10-20 gün ərzində effekt alınmazsa, o zaman əməliyyata göstəriş olur. Digər yanaşı olaraq dediyim əlamətlər yoxdursa, o zaman fizioterapiya başlamır. Yəni, MRT nəticəsində sekvestre olunmuş yırtıq yoxdursa, sidi nəcis ifrazatında pozulmalar yoxdursa, ağrı olmasına baxmayaraq əzələ gücü yerindədirsə, yəni xəstənin hər iki ayağının gücü yerindədirsə, o zaman həmən tələsib də əməliyyata göstəriş saymırıq, yəni müalicəyə alırıq. Günah xanım, bir şey də soruşum. Keçmişdə bütün bu fizioterapiya prosedurlarını, yəni elə xalq arasında toka verdilər. Toka vermək kimi qələmə verirdilər. İndi artıq bir fizioterapiya günü-gündən özdə texnikaya bağlı bir inkişafı da var. Bizim sahə, yəni tibbin elə bir sahəsidir ki, biz texnikaya bağlı olaraq müalicə edə bilir. Yəni, bir fizioterapeut həkim nə qədər savadlı olursa olsun, onun əlinin altında müasir texnika yoxdursa, avadanlıq yoxdursa, o zaman o yalnız hamı kimi, yəni belə deyim, bir nevroloq, bir terapeut kimi yalnız medikamentoz müalicə yaza biləcək. Amma bizim üstünlüyümüz ondadır ki, fizioterapeutlərin üstünlüyü ondadır ki, medikamentoz müalicə ilə yanaşı,
Həmçinin fiziki üsullarla müalicə, yəni cihazlarla müalicə apara bilirik. Və bu bizim keçmişdə bildiyimiz naftalanan və yaxud da belə deyim, müxtəlif bu vannalarla, kurortlarla və yaxud da yalnız və yalnız o vaxtlar var idi. Bunlarla yekunlaşmır müasir dönəmdə. Müasir dönəmdə daha yeni cərəyan üsulları, tens, interferensiya, yüksək intensivlikli lazer, yəni belə deyim, 5 il öncə sadəcə aşağı intensivlikli bir lazer terapiyası var idisə, müasir günümüzdə, bizim şöbəmizdə də bu var, yüksək intensivlikli lazer terapiyası var. Və bu kifayət qədər hətta belə bir yəni öz xəstələrimiz arasında kifayət qədər xəstələrin kabusuna çevrilmiş bu yırtıq ölçüsünün azalmasına da kömək edə bilər. Yüksək intensivlikli lazer terapiyası. Söhbətlərdən gedir, yəni lazer şüaları ilə birbaşa təsir edirsiniz həmin o yırtıq olan zonaya. Zonaya. Və bununla da biz yırtıq ətrafında, daha doğrusu belə deyimsə, yırtığın sıxdığı sinir ətrafındakı ödemin geri sorulmasına və nəticədə daha da sinir öz getdiyi yolda rahatlamasına səbəb ola bilirik. Yanaşı olaraq ultrasəs terapiyası. Bəzən bunun həmçinin fonofariz deyilir, yəni hansı bir maddə ilə verilərsə və digər metodlar, məsələn, TECAR terapiyası var yeni müasir metodlarda. Bu, elektromagnet sahəsinin kontakt yolla dəri vasitəsi ilə daha dərin, hətta 8-10 cm dərinliyə qədər verilməsidir və nəticədə bu nahiyədə güclü olaraq qan dövranının sürətlənməsinə və nəticədə sağalmaya gətirib çıxara bilirik. Bu da, və belə deyim, bir müasir metod da var. Bildiyimiz kimi, əvvəllər belə ağrıyanlar ya turnikdən sallanmalıydılar və yaxud da daha, belə deyim isə, üsullarımız vardı. Ayaqdan dartma, ayağa daş sallama və yaxud da belə deyim, digərlər bir az sonra da müasirləşdik. Yalnız beldən ümumi onurğa dartması vardı. Amma məsələn bizim Kəpəzqoy Hospitalının fizioterapiya şöbəsində yeni SPEM-MED adlanan bir traksiya metodu var. Aparatın digər aparatlardan böyük bir üstünlüyü var. Yalnız və yalnız, birincisi bunu yalnız biz MRT nəticəsinə görə edirik. Niyə? Çünki hansı bölgədə, məsələn deyək, ən çox rast gəlinən bölgə 5-ci bel fəqərəsinin 1-ci oma fəqərəsi, yəni L5-S1-in arasındadır yırtıq. Biz cihazın kompüter bölümünə həmin bölgəni daxil edirik, xəstənin çəkisini daxil edirik. Yəni, yalnız və yalnız dartma həmin bölgədə həyata keçirilir. Amma keçmişdə necə idi? Ümumi onurğa dartmasıydı. Sağlam fəqərə arası disklər, daha doğrusu fəqərələr də bir-birinə aralanırdı. Amma yenə deyirəm, bu cihazın üstünlüyü ondadır ki, yırtıq hansı bölgədədirsə, hansı fəqərə arası disklədirsə, yalnız orada dartma. Və xəstənin çəkisinə uyğun olaraq avtomatik cihaz özü ayarlayır ki, nə qədər çəki ilə biz bu dartmanı həyata keçirtməliyik. Bunlar artıq fizioterapiyanın daha üstünlükləri, daha yenilənməsidir. Demək, texnologiya olaraq artıq bunun bir də bir məsələ də var. Bizdə adətən bel ağrıyanda, ümumiyyətlə, əzələdir, sümüydür, bilinməsə belə, əl atırlar masaja. Aha, bu masaj məsələsinin, yəni buna bir xeyri mi, ziyanı mı, nəyi daha çoxdur? Əgər, belə deyim, baxın, burada bu yırtıq, bu siniri sıxır, buradan çıxan siniri sıxır və bu bizim dəri səthimizdir. Yəni bu arxa çıxıntılardır, fəqərənin arxa çıxıntısıdır, bura isə qarın boşluğuna baxan tərəfdir. Burada çıxan sinir, biz onun üzərinə masaj zamanı barmaqla basırıqsa, artıq iki qat sinirin yüklənməsi baş verir. Fizioterapiya metodları ilə yanaşı masaj təyin edə bilərik, amma bölgəni mütləq nəzər almalıyıq. Yəni, onurğada müəyyən bir santimetr ətrafa və yaxud da ki, yalnız ətraflara qol, ayaq bu bölgəyə təyin edə bilərik. Yəni, bunları öz başına etmək qətiyyən yol verilməzdir. Bir məsələni vurğulayacağım. Xəstə bizə gəlir adətən, ümumiyyətlə, yırtıq protruziyanın ilk yaranma mərhələsində ağrılar yalnız beldə olur. Sonra yayıla bilər çanaq, arxa tərəfdən çanaq və sonradan ayaqlara. Bir xəstə gələ bilir bizim yanımıza yalnız ayaq şikayətindən, bayaq dedik bunu. Soruşanda beliniz ağrıyır, deyir yox. Biz bir az da irəli gedərək
belə bir sual veririk. Yaxşı, 5 il öncə, 5 ay öncə və yaxud da illər öncə heç bel ağrınız olub mu? Deyirlər ki, hə, məsələn, mənim 30 yaşında kəskin bel ağrım olub. Bir neçə ildən sonra bu ağrılar keçdi. Amma üzərindən də bir neçə il keçir, ayağımda ağrı yaranır. Bu, bel yırtığının ta illər öncə yaranması demək idi. Ümumiyyətlə, bel yırtığı daha irəli mərhələdə ayağa verir. İki xəstə gəlirsə bizim yanımıza, biri, hər ikisində bel yırtığı var. Birində ağrı belində, birində ayağındadırsa ağrı. Bu o deməkdir ki, belində olan xəstənin problemi daha yenidir. Həm müalicə müddəti, həm istifadə etdiyimiz prosedurların təsiri daha yaxşı olacaq. Bel ağrıyan xəstədə, nəinki ayağı ağrıyan xəstədə. Onsuz da bizdə ayağı ağrıyan xəstənin eyni anda fizioterapiya prosedurları həmçinin bel nahiyəsinə olunur. Ağrı şikayəti olmasa belə. Çünki yenirəm, sinirin başlandığı yerdən müalicəyə başlamaq daha məqsədə uyğundur. Günah xanım, bir şey də soruşum. Siz dediniz müalicə prosesi. Nə qədər olur ümumiyyətlə? Bir yırtıqla hər hansı bir xəstə gəlib, yəni sizin yanınıza çıxıbsa, neçə gün bu müalicəni almalıdır? Hansı kurslar neçə günlərdən ibarətdir? Deməli, yenə də burada həkimin fərdi yanaşma. Ümumiyyətlə, biz həmişə demişik, belə bir deyim var ki, biz xəstəliyi yox, xəstəni müalicə etməliyik. Yəni, xəstəliyi yox, xəstəni. Hə, xəstəni, xəstəliyi yox. Yəni, məsələn, belə bir konkret rəqəm yoxdur ki, bel yırtığında yalnız 10 günlük və yaxud da 7 günlük müalicə var və yaxud da 14 günlük. Bu, xəstənin durumuna bağlıdır. Yəni, adətən ortalama bir rəqəm deyim, 10 gün ardıcıl müalicə. 10 gün. Haradasa 1 saatlıq təqribi deyəcəm, çünki prosedurların kombinasiyasından asılı olaraq, haradasa 1 saatlıq bir müalicə müxtəlif növ fizioterapiya prosedurları alıb. Bel yırtıqlarında. 10 günlük bir müalicə aldıq, sonra ən azı 1-2 ay, 2-3 aylıq fasiləmiz olacaq. Fasilədən sonra, hətta xəstədə dəfələrlə demişik, ağrınız olsa da, olmasa da, yəni bir bel yırtığı müalicə olunursa, tamamilə, məsələn, 10 mm-lik bir yırtıq qayıdıb yerinə girə bilməz. Bu, ümumiyyətlə, absurd bir fikirdir. Yəni, bizim tövsiyələrimiz var. Bu tövsiyələrə əməl olunursa və vaxtlı-vaxtında fizioterapiya müalicəsini, yəni həkimin təyin etdiyi müalicə alınırsa, inanın, məsələn, mənim pasiyentim var ki, 10 ildir müalicəmizdədir. Yəni, dediyimiz vaxtda müalicəyə gəlir və heç vaxtda ağrısı olmayıb. Və hətta, Mərmə xanım, hər dəfə xəstəyə belə bir misal çəkirəm. Deyirəm ki, tutalım əlimizin üstündə bir ağac parçası düşüb. Biz əməliyyatdan o ağacı götürmüş oluruq oradan, amma əlimizin müalicəsi əməliyyatla olunmur. Yəni, bizim sinirimizin müalicəsi əməliyyatla olunmur, fizioterapiyayla olunur. Və dəfələrlə xəstəyə də deyirik ki, onsuz da siz əməliyyatdan 4 həftə sonra, baxın, burada da bir boşluğumuz var. Və üzümüzü buradan tutub neyrocərrahlara səslənirik ki, əməliyyatdan sonra mütləq 4-5 həftə sonra xəstələr fizioterapiya müalicəsini almalıdırlar. Sinirin regenerasiyası üçün, sıxılmış sinirin bərpası yalnız fizioterapiya ilə həyata keçirilir. Yəni, bir əməliyyat olunmuş xəstə yenə vaxtı-vaxtında fizioterapiyasını almalıdır. Və bir əməliyyatdan sonra onun təkrarlanma ehtimalı demək olar ki, bəli. Kifayət qədər çoxdur və burada əməliyyatın cərrah tərəfindən yanlış olunması demək deyil. Sadəcə struktur belədir. Yəni, məsələn, sağ tərəfdə olunursa əməliyyat, sol tərəfdə yenidən əmələ gələcək. Və yaxud da L4-L5-in arasında əməliyyat olunubsa, bir müddət sonra yuxarıda və yaxud da aşağıda. Şərt deyil ki, gərək çıxaq o vaxtda ki, artıq bu ağrı var, artıq bu yırtılıb, artıq protruziya var. İndi oturaq həyat tərzindən heç bir şey də bilmirik, bəziləri işlə bağlı bu vəziyyətdədir. Lakin bunun da bir profilaktikası var da hər halda. Profilaktikası nə olmalıdır? Profilaktikasına gəldikdə yenə də oturaq həyat tərzindən qaçma. Bizim əzələlərimiz gün ərzində aktivliyi olmalıdır. Əsasən də onurğa ətrafı əzələlər. Yəni, bir sağlam adam, dəfələrlə xəstələrə də deyirik, xəstə deyir ki, doktor, ağrıyıram, hansı idman hərəkətlərini eləyə bilərəm? Deyirik ki, biz birincisi ağrımadan idman hərəkətlərini etməliyik ki, onurğamıza düşən yükü azaldı. Məsələn, sağlam insan necə etsin ki, bunun onurğasında problem olmasın? Birinci üzgüçülüklə məşğul olmalıdır. Ən yaxşı onurğa idmanı üzgüçülükdür. Çünki biz üzəl zaman bütün paravertebral əzəllər, yəni belə deyim, boyundan ta belə qədər olan əzəllərin hər biri işləyir.
hər biri çalışır. Günah xanım, amma artıq proses gedibsə, o zaman özgüçülüşünə. Hə, proses gedibsə, xəstələrə deyirik ki, müalicə dönəmində yox, müalicəmiz bitsin, ağrılarımız səngisin, ondan sonra yenə də gedin özgüçülüyə ki, belə deyim sizə, əzələlərin gücünü zəiflətməyək. Nə qədər əzələ zəifdirsə, bəs biz nədən deyirik ki, bəzən xəstələrə ki, yırtığı olan pasiyentlərin çəkisi artmamalıdır. Yəni, artıq çəki bizim əzələmizin üzərinə, onurğamızın üzərinə artıq yük deməkdir. Baxın, bu da profilaktikanın bir növüdür. Bəzən bir şey artıq... soruşacağım, sonunda daha çox mən hiss edirəm elə bu belə ətli, canlı, kök xanımlarda da daha çox rast gəlinir bu prosesə. Lakin xanımlar həmişə deyirlər ki, mən bütün gün iş görürəm. Mən nə oturaq həyat yaşamıram, mən bütün gün iş görürəm, ev işidir, odur, budur, edirəm, yenə də bölümdə yırtıq var. Baxın, o pasiv hərəkətdir. Yəni, bir insan bir saat ayaq üstə eyni vəziyyətdə bir işi görürsə, bu zaman bizim dediyimiz o əzələlər, onurğa ətrafında əzələlərdə heç bir gücləndirici proses baş vermir. O işdir, yəni, o işdir. Amma artıq əgər belə bir problem yaranıbsa, bel ağrısından başlayıbsa, elə o mərhələdə birinci getmək lazımdır. Həkimə ki, sonrası... Proses davam etməsin, əməliyyata və yaxud da uzun illərlə davam edəcək fizioterapiyaya ehtiyac qalmasın. Məncə, biz kifayət qədər məlumatlandırdıq məhz bel ağrıları ilə, bel yırtıqları ilə, protruziya ilə bağlı insanları. Təbii ki, Gülnar xanıma təşəkkür edəcəm. Həkim fizioterapeut Gülnar xanım Əhmədli və əsas nədir? Əsas can sağlığıdır. Özünüzdən müğayət olun, növbəti görüşlərə dək.